Ona zamanın önündə olan insan deyirlər. Nikola Tesla həqiqətən də öz fikir və ixtiraları ilə çox öndə idi. Onun etdiyi ixtiralar bu gün də insanlığın gələcəyinə işıq salmaqdadır. Nikola Tesla 700 elmi ixtirası olan Nobel mükafatından imtina edən, ömrünü insanlıq üçün xərcləyib və sonda New Yorker otelində bir qəpiksiz ölüsü tapılan bir dahi şəxsiyyətdir. Nikola Tesla serb əsilli Amerikalı ixtiraçı, fizik və elektrofizikdir. O 1856-cı ildə Xorvatiyanın Smiljan şəhərində anadan olmuşdu. Onun IQ səviyyəsi yüksək olub və 6 müxtəlif dil öyrənib. O, 4 il Qratsdakı Politexnik İnstitutunda riyaziyyat, fizika və mexanika üzrə təhsil alıb. Dünyada elm və texnologiyanın strukturunu sözün əsl mənasında kökdən dəyişə biləcək bir çox istifadə edilmiş və istifadə olunmamış təcrübələrə, ixtiralara imza atsa da, onun adı dərsliklərdə nadir hallarda çəkilir. Xüsusilə elektrik enerjisinin simsiz ötürülməsi kimi bir ixtira və bunun sübutu onun nə qədər unikal ixtiraçı olduğunu izah edir. Radionu Makroninin icad etdiyi, rentgen şüalarını röntgen, vakuum borusu gücləndiricisini isə Forest icad etdiyi güman edilir. Bundan əlavə, fluoresan lampa, neon işıqlar, sürət ölçən, avtomobillərdə alışma sistemi, radarın əsasları, elektron mikroskop və mikrodalğalı sobanı Nikola Tesla'nın ixtira etdiyini bilənlərin sayı məhduddur. AC cari generatorlar və mühərriklər, maqnit rezonans tomoqrafiya, lazer texnologiyası, robot texnologiyası, zəlzələ maşını da Nikola Tesla'nın nəzəriyyələrini mənbə götürərək yaradılan layihələrdir. Tesla ilk dəfə 1884-cü ildə ABŞ-a gələndə Thomas Edisonun yanında işləyirdi. Edison közərmə lampasını yeni icad etmişdi və elektrik enerjisinin ötürülməsi sistemini hazırlamağa çalışırdı. Və o, sistemdəki problemi həll edə bilsə, küllü miqdarda pul verəcəyini bildirərək bu mövzuda Tesla'dan kömək istədi. Sistemdəki problemləri həll etməklə Tesla Edisonu bəlkə də $1 milyon xərcdən xilas etdi. Lakin o, heç vaxt vəd olunan pulu ala bilmədi. Edison ölüm ayağında ikən Tesla'ya zəng edərək bağışlanmasını diləmiş və onun yanına getməsini istəmişdi. Lakin Tesla Edisonun son arzusunu yerinə yetirməmiş və belə demişdi: "Boş sözlərə qulaq asmaq əvəzinə vaxtımı insanlıq üçün lazım olan ixtiraları tapmağa sərf edəcəyəm." Nikola Tesla ilk dəfə olaraq elektrik enerjisinin bir mənbədən digər mənbələrə simsiz və çox yüksək miqdarda ötürülə biləcəyini söylədi. O, bunu sonrakı təcrübələrində nümayiş etdirdi. Tesla'nın arzusu dünyaya pulsuz enerji vermək idi. 1900-cü ildə investor Morgan tərəfindən verilən $150.000 Tesla radio yayım sistemi Wardenclyffe, New Yorkun uzun ada bölgəsində qüllənin tikintisinə başladı. Bu yayım qülləsi dünyanın telefon və teleqraf xidmətlərini dəyişdirəcəkdi. O, həmçinin şəkilləri, birja məlumatlarını və hava haqqında məlumatları bütün dünyaya ötürəcəkdi. Təəssüf ki, Morgan bunun dünya üçün pulsuz enerji demək olduğunu başa düşdükdən sonra bu işə investisiya qoymağı dayandırdı. Hələ eşidilməyən səs və şəklin ötürülməsindən sonra dünya onu dəli hesab edirdi. Həmin gün dəstək kəsilməsəydi, bugün insanlar elektrik enerjisindən simsiz olaraq pulsuz istifadə edə biləcəkdilər. Tesla'nın ən əhəmiyyətli layihəsi simsiz enerji ötürməsi idi. Onun 25 mil məsafədən kabelsiz 20 lampanı yandıra bildiyi qeydə alınmışdır. Sənaye fluoresan lampanı icad etməzdən
təxminən 40 il əvvəl o öz laboratoriyasında fluoresan lampalardan istifadə edirdi. Yarmarka və sərgilərdə şüşə borulara məşhur alimlərin adının şəklini verirdi. Bu gün hər yerdə gördüyümüz neon işıqların ilk nümunələridir. Ford ilk motorlu avtomobili ilə özünü nümayiş etdirərkən yanına gedən Tesla belə böyük mühərrikə ehtiyac olmadığını izah etdi. Lakin Ford özünü çox üstün hesab etdiyi üçün Teslaya qulaq asmadı. Daha sonra Tesla alovlanma sistemini icad etdi və onu Forda göstərməli oldu. Ancaq həmişə olduğu kimi onun bədbəxtliyi burada da özünü göstərdi və Ford alışma sistemindən istifadə üçün öz patentini aldı. Ənənəvi elektrik sərgisinin inkişaf etdiyi yer və adətən Barnum-Bailey sirkin fəaliyyət göstərdiyi geniş ərazinin ortasına böyük bir çən qoydu və onu su ilə doldurdu. Bu kiçik göldə üzmək üçün 1 metr uzunluğunda anten dirəyi olan qayıq qoydu. Qayığın içərisində radio qəbul edici var idi. Nikola Tesla tamaşaçıların istəyi ilə irəli getmək, sağa və ya sola dönmək, dayanmaq, geriyə getmək, işıqları yandırmaq kimi müxtəlif şeyləri uzaqdan aşkar Dio nəzarət sayəsində edirdi. Unudulmaz şou gündəlik qəzetlərin manşetlərində yer almaqla yanaşı bütün tamaşaçıları valeh edirdi. Nikola Teslanı izləyən hər kəs Nikola Teslanın bunu beyin gücü ilə etdiyinə inanırdı. Beləliklə, uzaqdan idarə olunan təyyarələr, avtomobillər, qayıqlar və hətta televizorlar üçün Teslaya təşəkkür etməliyik. Amerikalılar müharibə zamanı Alman sualtı qayıqlarını tapmaq üçün Edisondan kömək istədilər və radar dediyimiz cihaz 25 il sonra kəşf edildi. Çünki Edison Teslanın enerji dalğalarından istifadə edək təklifinə şiddətlə qarşı çıxmışdı. Nikola Tesla da kosmosda həyatın mövcudluğu ilə çox maraqlanırdı. 1899-cu ilin martında o, dünyada ilk dəfə öz laboratoriyasından kosmosa səs dalğaları göndərdi. O, kosmosdan kosmik səs dalğalarını qeydə almışdı. Bunu açıqlayanda elmi ictimaiyyətdən maraq və dəstək almamasının səbəbi o illərdə kosmik radio dalğalarının elmi mühitdə yerinin olmamasıdır. Makroninin qəbul olunmuş radionu ixtira etməsindən 10 il əvvəl Tesla artıq radionun prinsiplərini nümayiş etdirmişdi. Əslində, 1943-cü ildə Ali Məhkəmə Makroninin patentlərinin Teslanın əvvəlki ifadələrinə görə etibarsız olduğuna qərar verdi. Bir çox istinad mənbələri hələ də Teslanın radio ixtirasına görə adını çəkmirlər. Teslanın bizim görə bilmədiyimiz bir istedadla təbiətin işini görə bildiyi açıq-aşkar görünürdü. Onun kilometrlərlə uzaqdan elektrik lampalarını yandıra bilməsi, zəlzələ, ildırım kimi təbiəti məhv edə biləcək qüvvələri idarə edə bilməsi bunu açıq şəkildə göstərir. Teslanın ixtiralarını silaha çevirəcək ölkənin digər ölkələrdən üstün olacağı açıq-aydındır. Bu gün ABŞ Teslanın ideyaları ilə zəlzələ generatoru qurub. Harp olaraq xarakterizə edilən layihə çərçivəsində aparılan sınaqların 17 avqust kimi dünyada dağıdıcı zəlzələlərin tətiklənməsinə səbəb olduğu şayələr yayılmışdır. Tesla dünyanın ilk su elektrik stansiyasını Niagara şəlaləsində tikmişdir. Onun elektriklə bağlı çoxsaylı təcrübələri və kəşfləri var. 7 yanvar 1943-cü ildə özü üçün patent aldığı 700 ixtira ilə dünya tarixinə ən çox patent sahibi kimi düşdü. Müasir dünyanı icad edən adam milyarder ola bilərdi. Lakin 86 yaşında 7 yanvar 1943-cü ildə New Yorker otelində demək olar ki, qəpiksiz ölü tapıldı. Tesla'nın bütün sənədləri ABŞ hökuməti tərəfindən müsadirə edilmişdir. Tesla'dan qalanlar üzərində işin davam etdiyi və inkişaf etdirilən texnologiyaların olduğu barədə şayələr var.
öldüyü New Yorker oteli 3327 nömrəli həmin otağa Nikola Tesla'nın adı verildi. Alimlər bu gün onun qeydlərini sətir-sətir araşdırmağa davam edirlər. Məsələn, Tesla qanadsız disk turbin mühərriki bugünkü müasir materiallarla birləşdirildikdə indiyə qədər dizayn edilmiş ən səmərəli mühərriklərdən biridir. 1901-ci ildə patentləşdirdiyi kerogen mayelər və elektriklə apardığı təcrübələr super keçiricilərin mənbəyini təmin edir. O, subelektron yüklü hissəciklərin mövcudluğunu aşkar edən təcrübələrdən bəhs etmişdir. 1977-ci ildə alimlər nəhayət ki, kvarkları kəşf etdilər. Nikola Tesla həm də Nobel mükafatından imtina edən yeganə alimdir. Sonda videonu Nikola Tesla'nın bir sözü ilə bitirmək istəyirəm. Əgər nifrətiniz elektrikə çevrilə bilsəydi, bütün dünyanı işıqlandırardı. Sevgi və hörmətlə, mən Yusif İsaq.